Vüqar bəy, ilkin olaraq təklif eləyərdim ki, əmək pensiyaları haqqında qanuna ediləcək dəyişiklik barədə danışaq. Müzakirələrin istiqaməti nələrdən ibarət olacaq və qanuna edilən dəyişiklikdən sonra hansı, belə deyim, yeniliklərin olması gözlənilir? Artıq, Rasim mənim də qeyd etdiyi kimi, komitədə dəyişikliklər təklif olan layihə baxıldı və komitədə plenar İcrasa tövsiyə olundu, yəni komitə tərəfindən dəstəkləndi və qeyd etmək istərdim ki, hər üç qanuna edilən dəyişikliklər, təqdim olunan qanun layihəsi bütövlükdə həm əmək pensiyalarına, həm də digər sosial xidmətlərə əlçatanlığın genişləndirilməsi, artırılması məqsəd daşıyır. Eyni zamanda, xüsusən təbii ki, ən çox diqqət çəkən dəyişikliklər əmək pensiyalarına edilən dəyişikliklərdir ki, bunlar eyni zamanda pensiya kapitalının formalaşması və bölüşdürülməsi və burada ədalətin daha çox gözlənməsi baxımından da vacib hesab olunur. Çox qısa olaraq nələr nəzərdə tutulur? Bildiyiniz kimi yeni dəyişikliklərə əsasən və güman olur ki, dəyişikliklər növbəti plenar iclasda müzakirə olunacaq və parlament tərəfindən təsdiq olunduqdan sonra cənab prezidentin imzası ilə artıq həmin dəyişikliklər qüvvəyə minmiş olacaq və bu dəyişikliklər ilk çox vacib məqamlardan biri, xüsusən də ailə başçısını itirməyə görə pensiyanın ailə üzvləri arasında bölüşülməsi ilə bağlı. Bildiyiniz kimi, mövcud qanunvericiliyə əsasən ailə başçılarından biri dünyasını dəyişirsə, o halda digər ailə başçısı pensiya olduğu müddətdə ya öz pensiyasını seçir və ya dünyasını dəyişmiş yoldaşının pensiyasını seçmək hüququna malik olur. Amma dəyişiklər artıq xüsusən bu istiqamətdə həm yığılmış kapitalın bölüşdürülməsi, həm də dünyasını dəyişmiş şəxsin pensiyasına əlçatanlığın artırılması baxımından vacibdir. Belə ki, təklif olunan və artıq komitədə qəbul edilmiş dəyişikliklərə əsasən, əgər ailə başçılarının biri dünyasını dəyişirsə və digər ailə başçısı öz pensiyasını almaqda davam edirsə, o halda dünyasını dəyişmiş ailə başçısının pensiyası ailə üzvləri arasında bölüşdürülür. Və nəsədə bu imkan verir ki, xüsusən də müəyyən pensiya yığmalarını və pensiya alanama dünyasının dəyişmə səbəbindən həmin pensiyadan istifadə edə bilməyən vətəndaşlarımızın pensiyaları onların ailə üzvləri tərəfindən istifadə olunsun, ailə üzvləri arasında bərabər bölünsün. Bu, təbii ki, pensiya kapitalının ədalətli bölünməsi baxımından çox vacib dəyişikliklərdən biridir. Digər mühüm dəyişikliklər, bu həm də bir növ ailə, xüsusən də son çağırışlarla bağlı bir dəyişikliklərdir. Burada bir tərəfdən bildiyiniz kimi mövcud qanunvericiliyə əsasən 5 və ya daha artıq övladı olan və onu böyüdən ailələrdə analar üçün bu pensiya yaşı 5 il azaldılır və həmin analar 5 il tez pensiya çıxmaq hüququna malikdir və yeni dəyişikliklər əsasən burada artıq atalar da, əgər həmin uşaqlar atalar tərəfindən böyüdülübsə, yəni burada yoldaşı rəhmətə gedibsə və ya nikah pozulubsa, bu halda uşaqlar atanın yanında qalıbsa, ata tərəfindən böyüdülübsə, o halda ata da məhz 5 il əvvəl pensiya çıxmaq hüququ əldə edəcək. Eyni zamanda, əgər ana və ya ata, fərqi yoxdur, ailə başçılarından biri özünün baxdığı uşaqlardan biri fiziki imkanlara məhdud olandırsa, o halda da yenə daha tez pensiya çıxmaq hüququ əldə edəcək və dəyişikliklərdə mühüm məqamlardan biri də ondan ibarətdir ki, yalnız öz övladını deyil, övladlara götürmüş uşaqları böyüdən ailələrdə də, məhz bu kateqoriya aid olan ailələrdə də pensiya tez çıxmaq hüququ veriləcək. Bu da çox vacibdir, çünki tendensiya götürür ki, son dövrlər uşağı götürmək və qəyyumluğa götürmək, böyütmək faktlarının sayında artımlar var. Bu da təhkəmin ailələrin, həmin vətəndaşlarımızın pensiya hüquqlarının dəstəklənməsi baxımından vacibdir. İşləyən pensiyalarla bağlı pensiyaların hesablanması və avtomatik hesablanması nəzərdə tutulur. Əgər vətəndaş pensiya çıxırsa və işləyirsə, 6 ildən sonraların pensiyası avtomatik olaraq hesablanır. Yəni, onun ödədiyi vəsaitlər pensiya kapitalından əlavə olunur və avtomatik elektron olaraq artıq onun pensiyasında artım qeydə alınır. Bu zaman pensiya müddəti 12 il və ya 144 ay deyil, artıq 6 il və ya 72 ay olaraq nəzərdə tutulur ki, bu da təbii ki, pensiya məbləğinin artırılması baxımından çox vacibdir.
pensiyaların seçim hüququ, yəni pensiya növrünün dəyişməsi ilə bağlı hüquqlar genişlənir. Hərbiçilərimizlə bağlı pensiyada, xüsusən də pensiyanın hesablanması ilə bağlı yeniliklər var. Yəni bütövlükdə təklif edilən dəyişiklər kifayət qədər böyük miqyaslıdır və xeyli sayda pensiyaların həm əlçatanlığının artırılması, həm pensiya kapitalının bölüşdürülməsi baxımından kifayət qədər müsbət tərəfləri var. Bu da nəsiyyə etibarilə ona xəbər verir ki, pensiya sistemində islahatlar davam edir. Təbii ki, biz rəsmən komitə iclasında digər təkliflərlə də çıxış etdik və həmin təkliflərin də hansı ki, hazırda bizim müzakirə etdiyimiz dəyişikliklər də pensiya sisteminin təkmilləşdirilməsi baxımından vacibdir. Bu təbii ki, biz komitə olaraq digər təkliflərimiz var, o cümlədən təbii ki, xüsusən də ailədə daha tez pensiya çıxmaq hüququ verən ailələr üçün uşaqların sayının azaldılması məsələləri, burada maliyyə yükün hesablanması və buna uyğun olaraq qərarın qəbul edilməsi, ailə başını itirən zaman pensiya kartlarının bölüşdürülməsi ilə bağlı, daha yeni mexanizmin tətbiqi ilə bağlı və digər məsələlər. Və bunlar da bildiyiniz kimi dünən komitə iclasında Dövlət Sosial Müdafiə Fondunun rəhbəri, eyni zamanda Əmək və Sosial Müdafiəsi Nazirinin müavini iştirak edib, o cümlədən digər naziri, eləcə də Hesablama Palatasının əməkdaşları və təbii ki, mərhələli şəkildə pensiya sistemində və pensiya qanunvericiliyində islahatların davam etdirəcəyi bildirilir və gözlənilir və bütövlükdə siyasi iradə ondan ibarətdir ki, pensiyalar əlçatanlıq baxımından vətəndaşlarımız üçün daha uyğun olsun və pensiyaların, xüsusən pensiya kartlarının formalaşması və bölüşdürülməsi vətəndaşlarımızın daha çox pensiya almasına imkan versin və təbii ki, bu düşünürəm ki, bizim dünən müzakirə etdiyimiz və növbəti plenar iclasda müzakirə olunacaq dəyişikliklərdə məhz bu istiqamətdə atılmış ciddi addımlardan biridir.